Ayrılık vakti gelip çattı Ali Can. Ölürəm. Ağlama. Xəstə canım canıma qurban. Ölürəm. Ali, bu şəhərdə köməyin yoxdur. Yetimlər misli. Tək qalırsan gözümün nuru. Nigaran ölürəm. Qara yellərdir bükən boynunu tər güllərimin. Kim görübdür sola yaz vaxtı gülüstan? Ölürəm. Gül solan vaxtı gülüstanda müsibət yetənəm. Bülbülü zar eləyər nalə və əfqan. Ölürəm. Dər zəhraya vuran od kör idi. Görmədi ki, od tutub ərzü səma. Ey şəhi mərdan, ölürəm. Dir ki, Ali, neçə günlər səni tək əlli dua eləmişəm. Qalmasın əlləri bağlı şiri yezdan, ölürəm. Ali can, ilk şəhidim bu vilayətdə balon mövsündür. Həsrətindən balamın gözləri giryan. Şəhid-i sani mənəm, eşq-i vilayətdə Əli. Etmişəm sinəmi düşmənlərə qalxan. Ölürəm. Elə saldı məni taqətdən o mismar yarası. Elə bil ki, toxanıb sinəmə peykan. Ölürəm. Əli can, bilirəm ki, sənə çox şikayət edirdi bu küçənin xanımları. Ki deyirlər ki, Zəhra çox ağlayır, bizim balalarımız yata bilmir. Bilirəm. Amma onlara denə ki, rahat olsunlar. Bu xiyabanda şikayət dəxi etməz analar. Gecə rahat yatacaq əhli xiyaban. Ölürəm. Bu xiyabanda mənə kimsə salam vermir, dəli. Ümmətin halına mən qəlbi pərişan ölürəm. Dedim övla, Zəhra ölmə. Dedim övla, məni tək qoyma, vəfasız olma. Dedi Zəhra, budur həq fərman. Ölürəm. Dedim övla, canımı istə verim, sən ölmə. Dedi Zəhra, yox Əli dərdimə dərman, ölürəm. Əli can, vaxtımız azdır, Əli, dinlə vəsiyyətlərimi. Mələk-i Mautu gəlibdür bizə mehman, ölürəm. Da İzrail gəlib, qapıdadır. Amma bir sözüm var sən, Əli can. Nə deyərsən? Əl-Əslam deyir ki, Zəhra, denə istəyirsən. Deyir, əvvəla Fatiməni eylə həlal. Əvvəla Fatiməni eylə həlal, Şah-ı Bila. Dedim, övla, belə sözlər demə, canan, ölürəm. Gör, Əl-Əslam deyir, xanım Zəhra gözün yumur, deyir, gözü at. Gözümü yumma, yumanda gözümü. Məndən əvvəl mələşirlər, axı tiflan, ölürəm. Balalarım məndən qabaq ağlayır, Zəhra. Dedi Zəhra, sən özün eylə məni qusli kəfən. Gecə dəfn eylə məni, bilməsin üdvan, ölürəm. Əli can, tabaq yetişdi. İndi al başımı qollaruva, ey kani səxa. Sure-i Yasin-i eylənmələ ehsan, ölürəm. Əli bir dənə mənim üçün Yasin oxu. İndi qanım Zəhra vəsiyyət edir ki, bir dənə Yasin oxu mənə ki, ölüm rahat. İndi Əli necə oxuyar o Yasin-i? Sure-i Yasin-i məzlum tək oxur rəhbəri deyil. Qutarır sure deyəmmür.
Yine baştan Yasin. Fizlerin tuttu sesi her yanı zehra öldü. Ağacan xətmələsən Qur'anı zehra öldü. Balalar dövr eləyirlər şəmə pərvanə kimi. Əl-ələ salam geçdi zehra öldü oturdu yerə. Balalar gəldilər ki, atacan dur gözümün qurbanı zehra öldü. Əl-ələ salam bir söz deyir orada. Görür ki Həsən Hüseyin ağlayır, Zeynəb hanım ağlayır. Həsən böyüdü də. Bir qəmi zəhra belimi bükdü Həsən can. Neynim? Ged oğul səslə Münsəlmanı zəhra öldü. Desə Səlman bu gecə yarı Həsən can nə olur? Ola niyə gəlmişsiniz bu gecə vaxtı? Dene qəm tuttu bizim ünvanı zəhra öldü. Daha bundan sonra bir xoş günümüz olmayacaq. Bizi qərq eylədi qəm ünvanı zəhra öldü. Bu gecə əhli səma yas quracaq, ağlaşacaq. Resulullah'ın əziz Reyhanı Zehra öldü. Gizlədibdür neçə gündür sinədə. Gizlədibdür neçə gün sinədə mismar yarası. Olmadı dilbərimin dərmanı Zehra öldü. Lah pərvərdigara. Xanım Zehra'ya görə kim ki bu günləri əza tutur? Kim kimin imam zamanın dərdinə şərikdir, ilah pərvərdir. Hamısının günahının üstündən qələm yəhsin. Amin. Xanımın pak bir hər ruhuna, nurani sələbat edin. Amin. Hacı Allah başına.